Şamaxı indi ard arası kəsilməyən turistləri qəbul edir. Artıq istirahət üçün nəzərdə tutulmuş məkanlara gələnlərin sayı 1-5 artıb. Rayonun paytaxta yaxın olması və istirahət edənlər üçün burada hər bir şəraitin yaradılması turistlər üçün qaçılmaz fürsətdir. İstirahət günlərində Şamaxını seçən turistlər də var. Əsasən turistlər Şamaxının Pirqulu qəsəbəsini tuturlar. Bura onların ən çox gəzib görmək istədiyi məkanlardan biridir. Gördüyünüz kimi turistlər ən çox təbiət qoynundakı bu cür evlər seçirlər. Şamaxının Pirqulu Dövlət Qoruğu isə turistlərin istirahət üçün əlverişli məkan sayılır. Otel və mehmanxanalarda qiymətlər də güzəşlidir. Bəzi otellər bayram ərəfəsində 50% endirimlə müştərilərə xidmət göstərir. 150 ailəli kotejlərdən hal-hazırda 70 ailə bu bayram ərəfəsində sifarişlərini verib. Burada observatoriya gəzinti, at belində gəzinti, bütün deməli çaya, meşəyə və digər tarixi məkanlara gəzintini təşkil edirik. Burada bir günlük otellərin qiyməti 80 manatdan 40 manat endirilib. Bir ailənin bir günlük 3 vaxt yemək daxil olmaqla istirahəti əvvəlki günlər 120-130 manat idisə, bugün qiymətlər 80-90 manatdır. Kimisi ailəsi, kimisi də dost tanışları ilə istirahətə gəlir. Onlardan bəziləri böyük otel və restoranlarda, digərləri isə piknik şəklində yemək içməyə önəm verirlər. Təmiz havası və yaşıl meşələri ilə yanaşı, müsəlman ölkələrində yeganə olan rəsədxana da turistləri cəlb edir. Necə gedir istirahət? Çox gözəl, çox gözəl. Bu gözəl gündə mən bütün xalqımızı təbrik edirəm. Şamaxları təbrik edirəm. Rayon Mədəniyyət və Turizm İdarəsindən verilən məlumata görə son 2 gündə Şamaxıya gələn və rəsmən qeydiyyata alınan turistlərin sayı 3000 nəfər ötüb. Gözəl məkandır. Həm yayı, həm qışı. Belə gəzməyə dəyər, nə bilim, istirahət eləməyə, bayram qeyd eləməyə çox gözəl yerdir. İnsanlar yaz aylarında istirahət etməyə daha çox üstünlük verir. Odur ki, bu da rayonun turizminə xüsusi təkan verir. İndi rayona bu qədər turistin gələcəyini nəzərə alsaq, qarşıdan gələn yay mövsümündə turistlərin sayının daha da artacağı şübhəsizdir. İlqar Yaşıroğlu, Rəşid Aydın, Kanal X xəbər.